Salam. Bu videomuz 8-ci sinif və 9-cu sinifdə oxuyan şagirdlər və onların valideynləri üçündür. İxtisas qrupu seçmək haqqında öz fikirlərimi paylaşacağam. Bəzən olur ki, şagirdlər 8-9-cu siniflərdə ixtisaslar haqqında məlumatsız olurlar. Gəlirlər 10-cu sinifdə və yaxud 11-ci sinifdə birdən-birə hazırlığa getmək istəyirlər. Fikirləşirlər ki, mən birinci qrupa gedəcəm, mühəndis olacağam. Gedir hazırlığa, ilin ortasında və yaxud ilin sonunda görür ki, fizika bunluq deyil, kimya bunluq deyilmiş. 10-cu sinif isə gələn il və yaxud da 11-ci sinifdə kəsilib gələn il başqa qrupa hazırlaşır. Təbii ki, bu da şagird üçün həm vaxt itkisidir, valideyn üçün pul itkisidir. Əksinə o, məsələn, normal düzgün qrup seçsəydi, elə 2 ilə hazırlaşardı, daha yüksək nəticə əldə edərdi. Bəlkə də bu uşağın potensialı həqiqətən də ikinci qrup üçün yaxşıdır. Yəni 10-cu sinifdən hazırlaşsaydı, daha yaxşı nəticə əldə edərdi. Yəni onu demək istəyirəm ki, şagirdlər və valideynlər bu barədə çox məlumatsızdır və bəzən olur ki, müəllimlər də məlumat vermirlər. Ona görə mən olduğum siniflərdə həmişə boş vaxt olan kimi mütləq şəkildə ixtisaslar haqqında məlumat verirəm ki, potensialın yüksəksə get və istəyin varsa get 4-cü qrupa həkim ol və yaxud 3-cü qrupa hüquq ol. Hüquqşünas ol, hüquq oxu. Və yaxud da ki, mühəndis olmaq istəyirsən, fizika, kimya bilgin yaxşısa get 1-ci qrupa. Maliyyətçi, iqtisadiyyatçı, müasir ixtisaslar, yəni bazar iqtisadiyyatının tələblərinə uyğun ixtisaslar istəyirsənsə, aşağı balla yaxşı ixtisaslara qəbul olmaq istəyirsənsə get 2-ci qrupa və ixtisaslar haqqında ümumi məlumatlar verirəm. İndi şagirdlərə tövsiyəm odur, valideynlərə tövsiyəm odur ki, indidən maraqlanın və həm də uşağın potensialını görün ki, bu hansı qrupa daha uyğundur. Bəzən olur ki, uşağın potensialı məsələn 250-300 ballıq. Valideyn öldürür ki, bunu sən get 3-cü qrupa getməlisən, hüquqşünas olmalısan və yaxud da 4-cü qrupa gedib həkim olmalısan. Bu ixtisaslar yaxşı ixtisaslardır, aydın məsələdir, hamı istəyər. Lakin şagirdin potensialına görə davranmaq lazımdır. Əgər görürük ki, şagirdi məsələn, ona görə deyirəm 8-ci, 9-cu sinifdən müəyyən etmək lazımdır. Əgər 3-cü qrupa gedəcəksə, tarix, ədəbiyyat fənlərini daha yaxşı, Azərbaycan dil fənlərini daha yaxşı oxumaq lazımdır. Və yaxud da 2-ci qrupa gediriksə, coğrafiya və tarix haqqında müəyyən qədər məlumatlı olmalıyıq ki, sabah hazırlaşanda o çətinliyi çəkməyək. Yəni indidən ixtisaslar haqqında maraqlanmaq lazımdır ki, sabah vaxt itkisi, pul itkisi olmasın. Və ixtisas seçərsən, ixtisas qrupu seçərkən ona diqqət yetirin ki, keçid balı həmin ixtisaslarda nə qədərdir. İkinci bir məsələ, bu ixtisasda oxumağa dəyər yoxsa yox, gələcəkdə iş tapılacaq yoxsa yox. Bu bir məsələ. Digər bir məsələmiz isə şagirdin istəyinə uyğun olmalıdır. Ən əsas məsələ budur ki, şagirdin istəyinə uyğun olmalıdır. Bəzən valideyn deyir ki, mən o vaxt həkim olmaq istəyirdim, alınmadı, qəbul ola bilmədim, qoy indi övladım həkim olsun. Uşaq istəmir də, deyir, qan görəndə qorxuram, mən həkim ola bilmərəm. Və yaxud da valideyn deyir ki, sən hüquqşünas olmalısan. Uşaq deyir, vallah mən nə deyil də, mənim nə o potensialım yoxdur, o balı yığmağa. Uşağa deyir ki, valideyn müəllim ol. Qız üçün ən yaxşı ixtisas müəllimlikdir. Qız deyir, vallah istəmirəm də, müəllim olmaq istəmirəm. Bu mən. Sonra da gəlir, MİQ imtahanına nə qədər hazırlaşır, yer tuta bilmir. Çünki istək yoxdur, bu ixtisasa sevgi yoxdur. Ona görə ixtisası əvvəlcədən seçmək və onun üçün doğru hazırlaşmaq lazımdır.